Salam değerli izleyiciler, Haznes kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayım. Kimdir rubrikamızın bu dəfəki qonağı? Tanınmış aparıcı Lale Azertaş olacaq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün? Haznes kanalının playlistler siyasından. Kimdir playlistini klikleyin. Son olarak videoya başlamasın əvvəl kanalımızı yeni gələn izleyicilərdən. Haznes kanalına abunə olarak bizə dəstək olmalarını xahiş edirik. Hoş izləmələr. Lale Azertaş 30 Mart 1982-ci ildə Bakı şəhərində ziyalı bir ailədə dünyaya göz açıb. 41 yaşındadır, Koç bürcündəndir. 2002-ci ildə Azərbaycan Dillər Universitetinin Tərcüməçilik Fakültəsini qırmızı diplomla bitirib. Məzun olduğu il elə həmin universitetdə tərcüməçilik ixtisası üzrə magistratura təhsil almağa haqq kazanıb. İxtisasca tərcüməçi olsa da o heç vaxt öz ixtisası üzrə çalışmayıb. Uşaq vaxtlarından aparıcılığı maraq göstərən Lale xanımın bu yolda irəliləməsi biraz da ümumilli lider Heydər Əliyev ilə bağlıdır. Aparıcı məktəbdə oxuyarkən eyni zamanda Nərmanov rayonundakı uşaq yaradıcılıq mərkəzlərinin dərnəklərinə gedirmiş. Həmin dərnək Qurban Bayramında Heydər Əliyevin sakinlərlə görüşündə şehir demək üçün səlis nitqə sahib uşaqlar axtarır. Həm uşaqlardan biri də Lale Azertaş olur. O, Heydər Əliyevin qarşısında şehir səsləndirir və ümumilli lider aparıcıya "Sağ ol, mənim balam" deyir. Daha sonra Böyük Çor qəsəbəsində məktəb açılışında bir daha Heydər Əliyevin qarşısında çıxış edir və Heydər Əliyev Lale xanımı tanıyır, onu öpüb başına sığa çəkir. Bu görüntülər hər axşam televiziyaya dayanılanır və beləliklə Lale Azertaş kiçik yaşlarından televiziyada işləməyə qərar verir. İstedadlı aparıcı ilk olarak Azad Azərbaycan Teleradio şirkətində radio aparıcısı kimi işe başlayıb. 2003-cü ildə bir müddət ASV-də fəaliyyət göstərib. Daha sonra Azad Azərbaycan Televiziyasında Haberler programının ilk hanım aparıcısı olarak işe başlayıb. Bir müddət ailə vəziyyəti ilə əlaqədar televiziyadan uzaqlaşsa da, özünü tamaşıcılara sevdirən Lale xanım geri qaydanda kaldığı yerdən öz işinə davam edib. Uzun illər Haberler programının aparıcısı olub. Daha sonra səhər verilişi ilə də tamaşıcı karşısına çıxıb. Bu veriliş də olduqca uğurlu alınıb. Aparıcı hazırda Xəzər telekanalında fəaliyyətini davam etdirir. Reyting rekordları qıran Təsir Dairəsi adlı verilişin aparıcısıdır. Özünü inkişaf etdirməyi sevən Lale xanım hazırda Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsində ikinci ali təhsilini alır. O, eyni zamanda Azərqaz İstehsalat Birliyində İctimai Şuranın katibi vəzifəsində çalışır. 2002-ci ildən aparıcı kimi fəaliyyət göstərən Lale Azertaş 2015 və 2021-ci illərdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən fəxri diplomla təltif olunub. Bundan əlavə o, Türkiyə-Azərbaycan kardeşlik mükafatlarına Azərbaycanın ən iyi haber spikeri adına layiq görülüb. Lale Azertaş evlidir. O, 2005-ci ildə ailəyatı qurub. Onun Solmaz və Gülarə adında iki qız övladı var. Qızlarından birinə qaynanasının, digərinə isə öz doğmanasının adını qoyub. Əziz izləyicilər, videomuzu bəyəndinizsə, bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Haznes kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzu olmasını istəyirsinizsə, hər bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmek dileğiyle, sağ olun.